Azərbaycan və Türkiyənin müdafiə nazirləri Zakir Həsənovla Hulusi Akarın Bakıda keçirilən birgə mətbuat konfransında maraqlı anlar yaşanıb. Hulusi Akar həmkarına üzünü tutaraq qeyd edib ki, ondan çox şikayətçiyik. Hərbi əməliyyatlardan öncə və əməliyyatlar zamanı Bakıya tez-tez səfər etməsi səbəbindən çox çəki alıb. Bu çəkini hələ də verə bilmirik. Xəbəriniz olsun ki, Zakir Həsənovun süfrəsi çox zəngindir.